Salam, idman xəbərləri ilə tanış olun. Qadın voleybolçularından ibarət yığma komandamızın Avropa çempionatının final mərhələsində Faiq Qarayevin rəhbərliyi altında çıxış edəcəyi gözlənilir. Səhətindəki problemləri aradan qaldıran mütəxəssis yenidən komandanın sükanı arxasına keçib. Məhz bu səbəbdən də Avropa 2013-ün final mərhələsindən günü bugünə qədər yığma komandanı müvəqqəti olaraq Aleksandr Çirvikov çalışdırırdı. Payız fəslinin ilk ayı Belçika və Hollandiyada start götürəcək Avropa 2015-ün final mərhələsində isə komandamız yenidən təcrübəli məşqçinin rəhbərliyi altında oyunlara keçəcək.